Salam hörmətli tamaşaçılar. Qida təhlükəsizliyindən danışacağıq. Ölkəmizdə qida təhlükəsizliyi necə təmin olunur? Bunun ətraflı və bəzi həmizə maraqlandıran sualları dəqiqləşdirmək üçün studiyamızda qonaq olaraq Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri Elxan Mikaylovu dəvət etmişik. Elxanım, xoş gəlmisiniz studiyamıza. Həmo üçün maraqlı bir mövzudur. Əslində qida təhlükəsizliyi fəaliyyəti də çox keçmişə dayanmada yeni sayılabilər fəaliyyət olaraq da və qida təhlükəsizliyi ilə bağlı məsələrdən bir qısa olaraq əsas məqamlara toxunmaqla Milli Məclisdə birinci oxruşda qəbul olunan qanuna toxunaqan qanun layihəsi artıq qəbul olunub. Bax, bu qanun layihəsinin qəbulu cəmiyyət üçün nə verəcək, sizin üçün nə verəcək? Bu burada əsas detallara istərdim bir toxunaq bu məqama. Buyurun. Çox sağ olun. Tural müəmməd dəvət etdiyinizə görə təşəkkür edirəm ki, belə bir cəmiyyət üçün aktual olan bir mövzunu bugünkü verilişinizin mövzusu kimi müəyyənləşdirmisiniz. Qeyd etdiyiniz kimi qida təhlükəsizliyi cəmiyyətin bütün təbəqələri üçün, yəni hər kəs həm də istehlakçıdır, hər bir insan həm də istehlakçıdır Bəli. və istehlakçı kimi bir, bizim hər birimizi istila etdiyimiz qida məhsulları maraqlandırır və bu mənada qida təhlükəsizliyi haqqında qanuna biz deyə bilərik ki, cəmiyyətin qanunudur və cəmiyyətin maraqlarına xidmət edəcək ed bir qanundur. Qanunun əsas məqsədi təbii ki, əhalinin istehlakçıların daha təhlükəsiz qida ilə təmin olunmasıdır və eyni zamanda bu sahədə təcrübədə müşahidə etdiyimiz boşluqların, çatışmazlıqların aradan qaldırılması ilə ə, sonda istehlakçıya daha təhlükəsiz qidanın təmin edilməsinə nail olmaqdan ibarətdir. Aha. Qanun layihəsi qeyd etdiyiniz kimi artıq parlamentdə birinci oxunuşdan keçib. Bu günə qədər ə, mövcud qanunvericil atları var idi. Bir sıra ə qanunvericilik çərçivəsində bu məsələ bu və ya digər formada tənzimlənirdi və belə də deyil ki, agentlik bu nəzarət tədbirlərini bu qanun olmadan həyata keçirib. Şübhəsiz istinad etdiyi və, məqamlar et, olub bu qanunvericilikdə var. Idi. Ətraflı bilirsiniz, mütəmadi mə mətbuatda da məlumat gedir, geniş nəzarət tədbirləri həyata keçirilir. Ya təkmilləşmə ehtiyac ehtiyacları indi artıq edir. növbəti bir mərhələdir. Bəli. Və ə, qanun layihəsi ə, hazırlanarkən əsasən ə, dünya praktikası, beynəlxalq təcrübə əsas götürülübdü və Ölkəmizdə qida təhlükəsizliyi sahəsində mövcud olan məsələlər, problemlər ətraflı təhlil edilərək onların məsələlərinə xidmət edən bir layihə hazırlanıb. Qanun layihəsi cəmiyyətə nə verəcək və ə, mən burada əslində indi verilişimizin gedişində bu məsələni daha da ə, geniş müzakirə etməyi ə, nəzərdə tuturam. Ə, biz ayrısaq ə, ə, segmentləri, deyək ki, bir istehlakçı kimi bizi maraqlandıran ki, qanun layihəsi bizə nə verəcək? Aha. Əsas etlə bu məsələyə toxunmaq istəyirəm. Qanun layihəsi istehlakçıları maraqlandıran bir sıra sualların e, sonda həll edilməsinə və e, qanunun icrası ilə o məsələlərin ösəlinin tapmasına birbaşa təsir eləyəcək. Birincisi e, qanun layihəsi e, qida zənciri yanaşması tətbiq etməklə sonda süfrəmizə gələn məhsulların daha təhlükəsiz olmasına xidmət edəcək. Əgər qanun layihəsi ilə tanış olan olsanız, görəcəksiniz ki, orada məs qida zəncirinin bütün mərhələlərində nəzarəti özündə əhtiva edən bir sıra yeni normalar, yeni müddəalar müəyyənləşdirilmişdir. Və həmin o nəzarətin əsas məqsədi ondan ibarətdir ki, sonda istehlakçılar hətta istehlak mərhələsində belə hansı məsələləri gözləməlidir ki, biz sağlam və təhliksiz qida istehlak edək. Digər bir vacib məsələ ondan ibarətdir ki, qanun layihəsi qida zəncirini bir az da genişləndirməklə yem məhsullarının da təhliksizliyini tənzimləyir. Ola bilər ki, iş baxışdan bu əlaqəsiz görsənsin, ancaq ə, məlumat üçün bildirim ki, bilirsiniz ki, bizim istehlakımızın mühüm bir hissəsini heyvan mənşəli məhsullar təşkil edir. Əslində əlaqəsiz deyil, yem məhsullarının ə, Tamamilə doğrudur. Yox, yəni yem məhsulları e, heyvanın, da, heyvanın da qidasıdır və Hı. heyvanın ətini, südünü də biz insan bəli, olaraq istehlak edirik və bu mənada ə, yem, deməli, yem zənciri və yem məhsullarının da təhlükəsizliyi qanunun ə predmetidir. Vacib hə. ə, yeniliklərdən biri ondan ibarət ki, burada yəqin ki, verilişin əsnasında bu məsələyə toxunacağıq. Həm selaçların maarifləndirilməsi, həm də ictimai nəzarətin daha da gücləndirilməsi üçün ə, təhlükəli qida məhsullarının təhlükəsizlik hallarının reyestrinin yaradılması yeni Çox qanun layihəsində bəli nəzərdə tutulub. O cümlədən qida məhsullarının izlənilməsi sistemi yaradılması nəzərdə tutulub ki, bu da sonda istehlak olunan məhsulun istehlakçıya daha dolğun informasiya verən bir vəziyyətə gətirilməsinə xidmət edəcək. Qanun layihəsinin ən vacib nüanslarından biri də ondan ibarət ki, bu ölkə iqtisadiyyatı baxımından çox vacib məsələdir ki, sadəcə təhlükəsiz qida yox, həm də beynəlxalq tələblərə cavab verən Rəqabət qabiliyyətli və ixrac potensiallı qida məhsulları istehsal etmək bu gün ölkəmiz qarşısında həm çağırışdır, həm də ölkə rəhbərlərinin qoyduğu bir prioritetdir və o baxımdan qanun layihəsi milli qida təhlükəsizliyi sistemini tamamilə beynəlxalq sistemə uyğunlaşdırmaqla, sonda ölkəmizdə istehsal olunan qida məhsullarının asanlıqla inkişaf etmiş bazarlara, Avropa bazarına, Qərb ölkələrinin bazarlarına ixracına şərait yaratmağa, bunun üçün hüquqi əsaslar yaratmağa imkan verəcək. Söydüyünüz məqamda çox maraqlıdır. Çünki dəfələrlə olur, o sualı mən sizə verəcəm. Məhsullarımız gedir və geri qayıdır. Doğrudur, bu məsələndir, bəli. Bu məsələ, bəli, məsələ biz... tənzimlənməlidir, razıyam. Bəs bu məsələ həqiqətən realdır. Qanun qəbul olunmalı idi, daha doğrusu indi birinci oxuşdan keçib. Amma bu günə qədər dediyiniz məsələlər var idi. Şübhəsiz ki, məyən aktlara, qanunvericilikdə olan məyən məqamları istinal olunub, bu tədbirlər reallaşdırılır, reallaşdırılırdı və eyni zamanda müasirlik, döyəm dəyişir, beynəlxalq tələblər dəyişir. Qanun yenilənməli idi. Yəni dəyişən nə olacaq? Doğrudur, bilirsiz, qanun layihəsinin hazırlanması, qida təhlükəsizliyi agentliyinin yaranması ilə eyni vaxtda tapşırıq verilmişdi. Yəni qida cənab prezident tərəfindən qida təhlükəsizliyi agentliyinin yaranması haqqında fərmanda eyni zamanda vacib iki strateji sənədin hazırlanması tapşırığı verilmişdi. Aha. Birincisi ə, qida təhlükəsizliyi sistemini beynəlxalq sistemə uyğunlaşdırmaq və ölkədə Təhdikəsiz qida sistemi yaratmağa imkan verən dövlət proqramının hazırlanması və qəbul edilməsi. İkincisi isə məhz bunun hüquqi əsaslarını yaradacaq, beynəlxalq təcrübəyə və beynəlxalq normallara uyğun olan bir hüquqi bazanı yaradacaq qanun layihəsinin hazırlanması tapşırığı verilmişdi. Bilirsiniz ki, dövlət proqramı 2019-cu ildə cənab prezidentin müvafiq sərəncamı ilə təsdiq edildi və 7 il müddətində Azərbaycan Respublikasında Mövcud qida təhlükəsizliyi sisteminin yeyin beynəlxalq sistemə transformasiyasının əsaslarını yaradan bir sıra tədbirlər müəyyənləşdirilib. Və ə, eyni zamanda ə, bir sıra agentlik fəaliyyətə başlayanda bir sıra mövcud qanunvericilik aktlarına dəyişikliklər edilərək agentliyin əsasnaməsində onun funksiyalarının icrası üçün lazım olan hüquqi əsaslar yaradan ə, bir, bir bir neçə qanunvericilik altında müvafiq uyğunlaşmalar həyata keçirilmişdir. Ancaq yeni çağırış qarşımızda nədən ibarət edir? Birincisi, elə bir qida təhlükəsizliyinə nəzarət və tənzimləmə sistemi qurulmalıdır ki, o, daha çox preventiv nəzarəti təmin etsin. Dolayısıyla, nəyin ki bazara istehlakçıya təhlükəli malların girməsinin girmə- girəndən sonra onun dövriyyədən çıxarılması, onun bazara e, baz gələnə qədər. Bəli, tamamilə doğrudur. Preventiv elə bir nəzarət sistemi qurulsun ki, bazara otjur məhsulların təqdim edilməsi yan mümkün olmasın və yaxud da belə hallar aşkarlandığı halda onların bazardan dərhal yığılış aşkarlanması və yığıldırılması mexanizmi yaradılsın. Hı -hı. Təbii ki, verlişin vaxt məhdudiyyətinə görə biz onun ayrı-ayrı müddələrinə vara bilmirik, ancaq bunun dediklərimizin hər biri ilə bağlı qanun layihəsində müvafiq normalar müəyyənləşdirilibdi ki, biz onu necə aşkarlaya biləcəyik bu sistem vasitəsi ilə. Bu hansı ki izləmə mexanizmi ilə təmin ediləcək. Qanunda xüsusi bir maddə müəyyənləşdirilib ki, bu bu günə qədər bizim sistemdə mövcud olmayıb. Qida məhsullarının istehsalçıları, ticarət və ictimai iaşə obyektləri, yəni zəncir üzrə qida məhsulunun təhliksizliyini hər mərhələdə izləməyə imkan verən bir Ə, izləmə tələbləri qanunda müəyyənləşdiriləcək və bu nəzarət orqanı üçün əvəz edilməz vacib bir informasiya mənbəyi olacaq. Dolayısıyla misal verin. Deyək ki, bəli, bəli. söz üzrə qüvvət əgər biz fındıqda yeşil məhsulda aflatoksin aşkar eləyiriksə, bunun asanlıqla hansı təsərrüfatdan, hətta hansı həyətlərdən, hətta yəni sahələrdən geri sayımla yığılmasına imkan verən bir izləmə sistem yaradılmış olacaq ki, bu da ə, həmin məhsulların mənşəyinə daha tez varmağa və o uyğunsuzluq hallarının mənşəyinin aradan qaldırılmasına imkan verəcəkdir. Vacib ə, çağırışlardan biri də ondan ibarət idi ki, turalmən bilirsiniz ki, artıq qeyd elədik, yəni bizim normaların ə, və sistemin beynəlxalq sistemə tam uyğunlaşdırılmaması ə, nəticədə həmin məhsulların beynəlxalq bazara çıxışında müəyyən çətinliklər yarada bilirdi. Bəzi hallarda bu ə deyək ki, normaların fərqli olması sahibkarlıq subyektləri üçün əlavə investisiya tələbləri yaradırdı. Bəzi hallarda isə ixracı ixracında ümumiyyətlə çətinliklər yaranır və məs son illərdə agentliyin üzərinə getdiyi vacib məsələlərdən biri də gida və kənd təsərrüfatı məhsullarının ixrac bazarlarının şaxələndirilməsi, ixrac coğrafiyasının şaxələndirilməsi və daha çox inkişaf etmiş bazarlara ixrac üçün tənzimləyici mühitin yaradılmasından ibarətdir. Və məs bu qeyd etdiyimiz amillərə görə yeni qanun layihəsi qəbul edildi və mən verilişin əsnasında yəqin ki buna toxunacağam və yekunlaştsaq və sadələşdirsək, istehlakçılar üçün bəli. asanlaşdırsaq bizim bir istehlacı kimi həm də agentliyin əməkdaşları da istehlacıdır. Biz də bir istehlacıyız və, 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 və bir istehlacı kimi bizlə qida arasında 3 dənə vacib sual var ki, biz onu bu gün asanlıqla cavab tapmağa çalışırıq. Birincisi, aldığımız bu qida məhsulu təhlükəsizdir, təhlükəsiz deyil. Yəni bu hissədə biz artıq bir böyük bir yol qət etmişik. Dövrliyə daha çox təhlükəsiz qida məhsullarının girməsinə ə əsasən nail olunubdur və bu istiqamətdə son illərdə ə, daha doğrusu növbəti mərhələdə daha ciddi tədbirlər görüləcək. Yəni birinci qanun bunun daha <coughs> institusional mexanizmini formalaşdıracaq və biz istehlakçı kimi dövrəyə daha təhlükəsiz məhsulun girməsinə olan əminliyimiz artmış olacaq. İkinci istehlakçı kimi bizi maraqlandıran qida ilə bağlı əldə etdiyimiz informasianın dolğunluğudur. Qanunun əsas ə fokuslaşdığı məsələlərdən biri istehlakçı qida ilə bağlı 2 nəticədə 2 informasiyanı əldə etməlidir. 1. Bu qida təhlükəsizdir və mənə lazım olan informasiyanı özündə ehtiva edir. İkincisi, əgər bu qida məhsulu təhlükəsiz lidisə belə, bu haqqında mənim məlumatım var yoxsa yoxdur. Dolayısıyla o biz artıq reystrə qeyd elədik. Bəli. Yəni ya istehlakçıya Asanlıqla qanun imkan verəcək və o reestr imkan verəcək ki, istehlakçı təhlükəli məhsulları tanıısın və onun istehlakından yayınsın. Aha. Digər tərəfdən isə məhsulun üzərinə qoyulan etiketləmə tələbləri istehlakçıya lazım olan, qida haqqında lazım olan məlumatları əldə etməsinə imkan verəcək. O cümlədən də bizim izləmə sistemi ilə bağlı dediyimiz müddət. Turalmam çox maraqlı bir nüansdır, qeyd edeyim. İstehlakçılar üçün də əminəm ki, faydalıdır. Biz Belə bir təcrübəyə doğru gedirik ki, bilirsiniz ki, bu izləmə sistem yaradandan sonra biz inşallah gələcəkdə bir mobil tətbiq hazırlamağı düşünür və siz o mobil tətbiqdə sadəcə aldığınız məhsulun üzərindəki QR kodu oxutmaqla, şərti deyirəm, süd məhsuludsa, bu süd məhsulunun hansı fermada yetişdirilən heyvanlardan alındığı, həmin heyvanların hansı xəstəlikləri keçirdiyi və onun üzərində hansı mübarizə tədbirlərinin görüldüyü və zəncir boyu bunun üzərində aparılmış nəzarət tədbirləri və nəticədə məhsulun təhlükəsizsiz olmasına dair bir informasiyanı əldə edə biləcəksiniz. Bir baz olacaq. Bir şey. baz olacaq və nəticədə istehlakçı olaraq bizim bizlə qida arasındakı bu gün hələ də tam nail ola bilmədiyimiz informasiya asimetriyasının həll olunmasına nail olacaq. Yəni informasiya boşluğu Amma kanal vasitəsilə daha uğurlu formada istilacı ödəniləcək. Çox vacib məsələdir bu. Çox vacib məsələdir. Amma bir bə, çıxışınızda bir məqam vurğuladınız ki, qanunda müddada o zəncir qeyd edirsiniz ki, süfrəyə gələnə qədər, istehlakçıya çatana qədər bir izləmə mexanizmi olacaq. O mexanizmi necə reallaşdırmaq istəyirsiniz? Bax o mexanizm necə olacaq? Necə izləyəcək? Axı bu yalnız e, söhbət et məhsulundan getmir. Burada bir qeyd edəciyim fındıq məhsulu da var, digər, yəni insanların istifadə istihlak etdiyi bütün məhsullar və fərqli istiqamətlərdir. Siz bunu necə izləyəcəksiniz? Çox yaxşı sualdır. Bunun konkret institusional mexanizmləri mövcuddur və beynəlxalq təcrübədə biz bunu geniş araşdırmışıq. Bununla bağlı beynəlxalq ekspertlər də agentliyə müvafiq tövsiyələrini veriblər. Burda təbii ki, ilk növbədə biz qanun layihəsinə fikir verirsiz. Qanun layihəsinin zəncir üzrə yanaşması başlayır ilkin istisnalan. İlkin istisna nə deməkdir? Deyək ki, hansısa tərəfa təsərrüfatda hazırlanan süd məhsulu. Bəli. Biz deməli əvvəlcə nəzarəti başlayacağıq süd məhsulu ilə. Nəyə görə? Deyək ki, biz bu gün xama alırıqsa Və xamanın tərkibində istifadə olunan süddə artıq antibiotik qalığı normadan artıqdsa, Turan müəmm, <laughs> həmin məhsul hətta hansısa yemal əməliyyatlarına məruz qalsa belə, həmin xamada yenə də antibiotik qalığı normadan artıq qalmış olacaq. Və yaxud da heyvan ətində e, hansısa bir təhlükəli patogen zoonoz xəstəliklər varsa, <laughs> o həttən hazırlanmış, e, deyək ki, hansısa məhsulda da o xəstəliklərin mövcudluqları ol ola ol bilər. Ona görə biz Əvvəlcə ilkin istehsal üzərində zənn nəzarətimizi gücləndirəcəyik Hı -hı. və artıq elə bir mexanizm quracağıq ki, istehsala girən xammal o təhlükəli or orqanizmlərdən, təhlükəli komponentlərdən azad olmuş olsun. İkinci mərhələ gəlir, artıq istehsalın və emalın təşkili ilə bağlı. Hı -hı. Bu hissədə ə, dünyada və ə, geniş tətbiq olunan və ölkəmizdə ilk dəfə məcburi tətbiq olunacaq xasp dediyimiz bir prinsipdir tətbiq olmağa başlayacaq. Bu xüsus prinsipləri BMT-nin Dünya Səhiyyə Təşkilatı və Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı tərəfinin birgə qəbul edilmiş bir sənəddir. Və Bə o sənədin tətbiq etməklə istehsal və emal daxilində qida daxili qida təhlükəsizliyinin inisitsional mexanizmi qurulacaq. Dolayısıyla Təhlil Nəzarət Orqanı gedib ə istehsalçıya bildirilməyəcək. Siz burada hansı komponentlərə nəzarət etməlisiz? Yə o sistemin tətbiqi özü o komponentləri ə, həmin istehsalçıdan tələb etmiş olacaq. Biz sadəcə o sistemin tətbiq olunmasının məcburi tətbiq olunmasının nəzarət edəcək. Dolayısıyla artıq istehsal və emalda kritik nəzarət nöqtələri təyin edilərək müvafiq ə, təhlükələrin qarşısı alınacaq. Ondan sonra gəlir toptan satış, pərakəndə satış, saxlama, daşınma, toptan satış, pərakəndə satış və ictimai yaşayış obyektlərində bunun istehlakı. <coughs> Bu mərhələlərin də hər biri ilə bağlı qanuni xüsusi normalar mövcuddur və o normaların bir sıra hissəsi mütərəqqi beynəlxalq təcrübəyə əsaslanır və həmin normaların tətbiqi nəticədə imkan, imkan verəcək ki, yekun məhsul təhlükəsiz olsun. Amma burada bir vacib məqam var. Maraqlı bir rəqəmi diqqətinizə çatdırım ki, Azərbaycanda misal üçün 2021-ci ildə baş verən zəhərlənmələrin 65% məişət zəminində baş verən zəhərlənmələrdir. Yəni kompotların yəni, evdə, tamamdır, evdə, evdə olan məsələlərlə, toxlular, qabıl olan ə, qidalarla bağlıdır ı. və mühüm bir hissəsini, Tural müəllim, daha çox ictimai yaşayış obyektlərində vida ilə davranışda yol verilən nöqsanlarla bağlıdır. Dolayısıyla biz gətirib ictimai yaşayış obyektlərinə də daxil olmaqla ə, o məhsullarla davranış qaydalarına dair belə tələblər müəyyənləşdirəcəyi ki, sonda məhsul təhliksiz olsun. Ancaq paralel olaraq burada istehlakçının ə, istehlakçılarımızın da üzərinə hər evə daxil ola bilməsi çətindir. Tamamilə doğru. Hər evə daxil olmaq və hər evdə Kimsa hə, onu idarə eləməyə çox nəzarət etməkdir. Mümkün deyil. Bəli, bəli. Bu hissədə əsas məqsədimiz ictimai nəzarət və istehlacını maarifləndirmə məsələsi daha effektivdir. Bəli, maarifləndirilməsi və daha çox sənayeləşmiş qida məhsullarının istifadəsinin üstünlük verilməsinə ibarətdir bu bağlardan məsələn e, belədiyətə dövlətin nəzarət etdiyi kənd təsərrüfatı nəzarətində olan bağlar və orada yığılan meyvələr və digər məhsullar bunları başa düşdüm bunları idarə eləmək olar. Yenə də gəlirəm şəxslərin öz bağları, maşallah bizdə rayonlarda, kəndlərdə hər kəsin özünün bağında meyvələr də var. Digər bostda məhsullarda əkib biçirlər. Onu satsa, ordakı məhsula e, belə deyək də onun keyfiyyətliyin artıq istehsala süfrəyə doğru yönələndə. Ona necə nəzarət eləməyə çalışırsınız? Bu necə olacaq? Bu sual söhbətdə sadəcə Çox maraqlı sualdır, Turanəm. Qanun layihəsində müəyyən istisnalar var. Dolayısıyla istisna bundan ibarət ki, əgər bir şəxs öz evində, öz həyatının yanında hansısa bir e dediyiniz Bə bağında, hansısa bir e bitkiçiliyin məhsulunu əkib, öz süfrəsində istehlak etmək istəyirsə, onun nə dünyada ona nəzarət mexanizmi yoxdur və onun da tənzimlənməsi üçün deyil. Istəsə? Orada. Amma artıq onu satsa qanunun predmetidir. Dolayıcılıqla qanunda da yazılıb ki, şəxsi istehlak üçün nəzərdə tutulan həmin o dediyiniz həyətiyani sahələrdəki bəli, bəli, ə, məhsullar bəli. qanunun əhatə dairəsindən istisna olunur, amma həmin məhsulu satışa çıxartsa bütün qanunun müddələri onun qüvvə ə, öz qüvvəsini saxlamış olur və dediyimiz zəncir yanaşması nəzarət eləyə biləcəksiniz bəli, də onu bilməlisiniz. Nəzarət artıq dediyimiz kimi, yəni ə, biz Emal müəyyən kritik nəzarət nöqtələrmi yanaşdırır. Deyək ki, istehsala girən Bəli. və birbaşa istehlakçıya gələn. Ki rayonlarımızda kəndlərimiz, evlər çoxdur, bağlar, orada maşınlar yüklənəcək, çıxacaq. Burada önəmli olan vacib məsələ nədir də? Elə məhsullar var ki, həmin o bağlarda istehsalla məhsullar birbaşa istehlakçıya da gedə bilər, ancaq emala da girə bilər. Qanun Bəli. layihəsi emala girərkən kritik nəzarət nöqtələrindən biri kim? Xammal üzrə nəzarətin gücləndirilməsinə fokuslanır və artıq o hissədə o nəzarətə təmin olunacaq. Stehlaka girəndə bu ya toptan satış ya pərəkəndə satış hə, obyektinə girir və, və ya da hansısa bazarlarda satılır və qida zəncirinin də bir hissəsi məhz zəncirin o hissələrinə qarşılayacaq nəzarət. Tamamilə doğru. Yəni o hissədə də biz artıq o nəzarəti təmin edə bilərik. Təhlükəli qidalarla, qidalarla bağlı reystrdən danışırıq. Məncə hər kəs üçün maraqlıdır, mənim üçün də çox maraqlıdır ki, biz o reystrdə açıqlaya biləcəyi ki, hansı məhsul təhlükəlidir və ya da hansı əlavələr təhlükəlidir. Bu barədə istərdim bir açıqlama verəsiz. Bir də bir məqama toxunacağam. Buna cavab verin ikinci bir sualım olacaq. Bu əslində innovativ və yeni bir yanaşmadır qanun layihəsində və əsas məqsədi həm istehlakçıların qida ilə olan qida ilə istehlakçı arasında olan informasiya yaxınlığının və informasiya bolluğunun təmin olunmasıdır. Ən əsası isə sahibkarların ə, bu sahədəki öhdəliklərinin vahid bir reyestrdə ehtiva edilməsindən ibarətdir. Reyestr əsasən iki hissədən ibarət olacaq. Reyestrinin birinci hissəsində biz bir məhsulun təhlükəli olması üçün əsas verən meyarlar, hallar nələrdən ibarətdir. Onu orada görə biləcəyik. Məsələn, deyək ki, götürsək süd məhsulu, ən çox istifadə olunur. Ən çox istifadə olunan istehlakçı və ya həm də sahibkar girəndə görə biləcək ki, bu süd məhsulunda aşağıdakı mikrobioloji göstəricilər olduqda, aşağıdakı antibiotik qalıqları normadan artıq aşkarlandıqda, aşağıdakı ingredientlər aşkarlandıqda vəsait, deyək ki, bu süd süd məhsullarında fərqli istehsalçı aiddir. Bu istehsalçı, amma istehlakçılar da biləcəklər ki, ən vacib məqam onunla ibarət ki, biz adətən eşidirik təhlükəli qida məhsulu. Deyək ki, eşidirik ki Gıda təhlükəsizliyi agentliyi süddə təhlükəli patogen aşkar eliyi və bu istifadəyə yararsızdır. Amma etiraf edək ki, istehlakçı kimi bizim hələ də o təhlükəlliyi, onun təhlükəli eliyən xüsusiyyət, onun nəyə görə məsə o orqanizmin təhlükəli olduğu bu haqqda tam məlumatlı deyilsiniz. Dolayısıyla məlumatsızsınız. Dolayısıyla yəni, bu reyestr həm də istehlakçıları bir məhsulu təhlükəli edən Hallar nələrdən ibarətdir? O, haqqda vahid bir mən mənbədən informasiya əldə etmək imkanı yaradacaq. Bu aydındır. İkinci hissəsi isə ondan ibarətdir ki, həmin reyestrdə konkret aşkarlanmış təhlükəli qida məhsullarını görə biləcək. Dolayısıyla bir istehlakçı kimi istəyirsən ki, bilək ki, bizdə hansı markalı, hansı partiyada, a, hansı ərazidə konkret süd məhsulu götürsək, süd məhsulu təhlükəli aşkarlanıb Onu reystrə girməklə, orada müvafiq filtrləri seçməklə aylar üzrə o məlumatları əldə edə biləcək. Dolayısıyla vahid bir mənbədən Aha. agentliyin nəzarət tədbirləri çərçivəsində təhlükəli olan, təhlükəli olduğu müəyyən edilən məhsullar haqqında istehlakçılar o məlumatı əldə edə biləcək. Bu isə istehlakçılara rahatlıqla əvvəldə qeyd etdiyimiz o ikinci komponent, yəni məhsul haqqında ya təhlükəsiz olması və ya da təhlükəllilikdən uzaq durma qərarının verilməsi üçün müvafiq məlumatın əldə edilməsinə birbaşa təsir etmiş olacaq. Qanun layihəsinin və reystrin üçüncü vacib məqamı etiraf edək ki, bu gündə saxtalaşdırılmış qida məhsulları problemi aktual olaraq qalır, həm qlobal səviyyədə, həm milli səviyyədə qida məhsulunun saxtalaşdırılması. Dolayısıyla onun tərkibi üzərində bəyan edilən məlumatla əslində qida məhsulunun üst üstə düşməsi bəzi hallarda isə burada kənar komponentlərdən istifadə olunub-olunmaması, başqa markaların adı ilə öz qida məhsun belə deyək, başqa göstəricilərlə məhsulun istehsal edilib-edilməməsi məsələsi olacaq ki, hesab edirik ki, qanun layihəsinin qəbul edilməsi məhz bu saxtalaşdırılmış qida məhsulu ilə mübarizə məsələsinə də birbaşa töhfə vermiş olacaq. Aydındır. Tam e, tamaşaçılar üçün də maraqlıdır. Yəni belədir. Birinci biləcəklər ki, aldıqları məhsulun, alacaqları məhsulun tərkibində hansı maddələr olsa onun üçün təhlükəlidir. Tamamilə Bunu almayaclar. Əslində elə o məhsul bazara girməsi ondan daha yaxşıdır. Keçsə ki bu vəziyyətdə çəkməzdik. E, girməyəcək. girməyəcək də, də. Də. Yəni həmin ikinci hissəsində isə artıq həmin göstəricilərə uyğun olan <coughs> o, o həmin göstəricilərin aşkarlanması səbəbindən Bəli. təhlükəli hesab edilən məhsulları da görə biləcəyik. Bəs biləcəklər. məhsulu gördük. Tutaq ki, bir X1 şirkətinin süd məhsuludur və artıq bu onun taleyi necə olacaq? Onda şirkət büdrü olacaq. Bilirsiniz, çox vacib məsələdir. Həssasdır. Bizə olamad. də mütəmadi olaraq sahibkarlardan müraciətlər gəlir ki, onların əmtəə nişanını açıqlamırlar. Bir partiyada aşkar elədiniz. Bir partiyada aşkarladıq. Bilirsiniz, burada yanaşma dəyişməlidir. Hansısa bir partiyanın təhlükəli olması, Aha. hələ o firmanın, o əmtəə nişanının məhsulunun təhlükəli olması deyil. İnam eləcək onda qarşı birməni alıb. Bilirsiniz, bu məncə bu yavaş-yavaş dəyişir və biz artıq bu təcrübəni illərdir tətbiq edirik. Bilirsiniz, görürsüz ki, mütəmadi olaraq mətbuatda markalar göstərilməklə uh -huh. ə, konkret təhlükəli olan məhsullar adları açıqlanır. Və tə, əvvəllər, bu məs tamam əvvəllər bu məsələyə istehlacların reaksiyaları tamamilə fərqli idi. Əvvəllər bu məsələyə sahibkarların da reaksiyaları tamamilə fərqli idi. Ancaq dünya praktikasında qəbul edilmiş yanaşma bundan ibarətdir ki, təmam. Görürsüz biz mütəmadi eşidirik ki, böyük transmillli korporasiyalar öz məhsullarının bazardan geri çağırmır. Biz bunu deyəcəydim, ən çox avtomobillərdə eşidirik bunu. Avtomobil də eşidirik, amma məsələn, böyük şirkət istehsalçıları, böyük biz indi mən markadı çəkmək istəmirəm böyük Yö, şirkətlər öz məhsullarının mütəmadiən əgər istehlak olunmuyubsa istehlakdan geri çağırırlar. Onda sual yaranır. Sadəcə elan edə bilər ki, flan tarixdə istehsal olan məhsulda problem, problem yaşayır. Onu istehlak etməyin. Bu əksinə istehlak olunan məqam olubsa, onu kim biləcək? Necə olar? Onun çıxışı yoxdur. Kompensasiyasını o, ödəməlidir. E, onun xüsusi yoxdur. Onun qanunda geri çağırmayla bağlı xüsusi bir müddəa var, amma və geri çağılmanın bir informasiya mənbəyi istehlakçıdan geri çağırılma. Dolayısıyla beynəha praktikaya görə Aha. həm ə, əgər o məhsul ticarət şəbəkələrindədirsə oradan geri çağırılma tətbiq olunur. Aha. Eyni zamanda geri çağırma prosedurunə görə istehlakçıya bu haqqda bəyanat verilir ki, bax əgər bu markalı, bu tarixli məhsulu almışsınızsa onu istehlak etməyin və o, falan ünvanına təqdim edin. Yəni ki bu formada da geri çağırılma mexanizmi istifadə olunur. Dolayısıyla bu mexanizmin tətbiqi əslində istehlakçı da yavaş-yavaş həmin markaya, həmin istehsalçıya olan güvənini artıracaq. Çünki bu onun istehlakçı qarşısındakı loyallığının, dürüstlüyünün göstəricisidir. Nəinki bunun məhsulunun təhliksə hə, təhlükəli olması. Zamanla, zamanla istehlakçı hə. qavrayışları dəyişməlidir. Yanaşmalar dəyişməlidir, yanaşmalar dəyişməlidir. və onda artıq bu markaların hansısa bir partiyada hansı markanın aşkarlanması həmin markaya bütövlükdə mənfi fikrin formalaşmasına təsir etməyəcə, amma eyni zamanda da mənfi fikir o vaxtı formalaşdırılmalıdır ki, onu da bildirək ki, əgər istehlacı girib bir siyahıda şərti deyirəm 60% eyni markanı görürsə ki, bu məhsulda təhlükəli hal aşkarlanır. Deməli artıq o markanın özündə problem var və Hı. o markanı da almaqdan qaçmağın əsası var. Burada bir üstün məqam odur ki, sahibkarların məsuliyyəti artacaq. Mən belə də çox reaksiyası ə, artacaq, məhsul məsələlərinə daha əsaslı yanaşacaq. Bəli, mütləqdir. Bu qədər monitorinqlər aparırsınız, işləriniz gedir, proses gedir, qanun qəbul edirsiniz, qanun qəbul olunmasını vacib edən amillərdən danışdıq. Bax, siz bir rəsmi nümayəndə kimi bu qədər həyata keçirdiyiniz monitorinqlərdə sizi ən çox narahat edən məqam nədir bu sahədə? Qida təhlükəsizliyi sahəsində ki, siz ən çox o skala üzrə ən çox problemi bu məhsullarda görürsüz və yaxud da hansı bu prosesdə görürsüz? Mən əvvəlcə məsələnin daha çox konseptual problemlərindən danışmaq istəyirəm. Yəni təxminən konseptual problem ondan ibarət ki, uzun illər bizim xüsusilə də Sovet idarəetmə sistemindən miras qalan bir düşüncə tərzi var. Bizdə belə bir anlayış formalaşıb ki, dövlət qida məhsullarının təhlükəsizliyinin təminatçısı nəzarət orqanıdır. Və bu daha çox nəzarət orqanının funksiyasından aslı olan bir məsələdir. Və bizim əsas çətinliyi çəkdiyimiz məsələlərdən biri ondan ibarət və dünya praktikası, beynəlxalq ədəbiyyat da bunu göstərir ki, qida məhsulunun təhlükəsizliyi əsas təminatçı sahibkardır. Yəni nəzarət burada tənzimləyici funksiyada iştirak eləməlidir. Və nəzarət sahibkarlarımız, hörmətli iş adamlarımız nəzarət orqanından yox, istehlakçıdan çəkindiyinə görə təhlikəsiz qida istehsal etməkdə maraqlı olmalıdır. Dolayısıyla Müasir bazar iqtisadiy iqtisadiyyatı şəraitində qida təhlükəsizliyi vacib marketinq informasiyasıdır. Biz çox çalışırıq ki, bunu dəyərli iş adamlarımıza bu informasiyanı, bu yanaşmağı aşıla bilək. bilək. Ancaq təəssüf ki, bəzən xüsusilə də kiçik sahibkarlar, yeni bazara daxil olmuş sahibkarlar bu yanaşmaya fərqli yanaşırlar. Dolayısıyla Aha. nəzarətdən daim qaçmaq və istehlakçını aldatmaq. Hər zaman belə olur. Nəzərə maraqlı olmuyor var. Ona görə ictimai nəzarət burada çox əhəmilidir. Hesab edirik. E, sadəcə ki, mənim istədiyim informasiya başqa hissə. Sizin gəliniz siz. Olaraq... Sizin gəlirəm sizin sualınız. Konkret hansı məhs məhsullar və hansı markalarda bu problemlər aşkarlanır? Bilirsiniz ki, bizim üçün əsas ə, vacib məsələlərdən biri bu ə, ölmüş heyvan ətinin və ə, deyək ki, Əslində at əti olduğu halda hey başqa bir heyvanın əti, misal versək, ə, insanlara təqdim olunması idi. Bu məsələ ə, mövcud idi, bu problem var idi və bu məsələyənin üzərinə geddikdən sonra sistemli xarakterdə bu məsələ ilə bağlı həm hüquq mühafizə orqanları tərəfindən, həm agentlik tərəfindən vafi nəzarət tədbirləri həyata keçirildikdən sonra bu məsələ əsasən öz həllini tapıb. Yəni artıq o tip ölmüş heyvanların istehlaca təqdim edilməsi problemi ə demək olar ki, əsasən ös həllini tapıb. Problemli məsələlər var, deyək ki, qablaşdırılmamış qidaların hələ də satılması, küçə ticarətində sanitar rejimin pozulmaqla qida məhsullarının satılması xüsusilə də ki yüksək riskli məhsulları götürsək, deyək ki, ət və ət məhsulları, süd və çid məhsullarının bu halda satılma halları var. Ancaq burada yenə də gətirirəm birinci başa düşəcəksiniz nəyə görə əslində ictimai nəzarət qavardır. Burada mütləq ictimai nəzarət və ictimai yanaşma çox önəmlidir. Məsələn, qanunsuz heyvan kəsimini qeyd eləsək, heyvan məşəli məhsullarda bilirsiniz ki, mütləq baytarlıq nəzarətindən keçən heyvan məhsulları alınmalıdır. Və məlumat üçün bildirim ki, istehlakçılara da vacib bir informasiya belə ki, bəzən bizdə belə bir informasiya var ki, gözümün qarşısında kəsilən ət daha təhlükəsiz ətdir və əksinə gözünün qarşısında kəsilməyən, heyvan kəsim məntəqəsində kəsilən və möhürlənən ətləri istehlakçılar almaqdan bəzi hallarda imtina edirlər, çox təəssüf ki. Daha çox gözümün qarşısında kəsilən. Amma məlumat üçün bildiririk ki, bizim laboratoriya müayinələrində ət məhsullarının müayinə nəticələri göstərir ki, ətlərdə kifayət qədər ciddi İnsan sağlamlığı üçün təhlükəli olan müəyyən patogen orqanizmlər aşkarlana bilər. Ona görə o ətlərin göz qabağında kəsilməsi onun təhliksiz olması deyil və bu mənada dediyimiz qanunsuz heyvan kəsimi və burada istehlacı yanaşması o cümlədən bəzi sahibkarların yenə də bu kəsimdən kənar heyvan məhsullarını kəsimin həyatə keçirməsi bizi narahat edir o ət kəsim məsələsinə toxunuruq. Bəli, bir ara çox qlobal idi bu problemlər, yolda qan izləri filan. Artıq müəyyən qədər orada dəyişiklik hiss olunur. Amma o gözünün qarşısında ətin kəsilməsi prosesini də məncə sizin nəzarətinizlə təmin etmək mümkündür. Orda bilirsiz, orada heyvan kəsiminin çünki gözümün qabağında heyvanlar rayonlara artıq... gətirilir, bir yerdə saxlanılır və oradan kəsilib satılır. Bəs bunu da necə tənzimləmək istəyirsiniz? Əlbəttə, bunun yolu dünyada belədir ki, tural məməm. Heyvan kəsimi mütləq heyvan kəsimi məntəqələrində olmalıdır. Heyvan kəsim məntəqələri ilə bağlı agentlik tərəfindən qəbul edilmiş müvafiq texniki normativ aktlar mövcuddur. Yəni heyvan kəsim prosesi necə təşkil olunmalıdır ki, orada həm gigiyenik tələblər gözlənsin, həm orada baytar həkimin, baytar müfəttişin nəzarəti ilə bu proses həyata keçirilsin. Əgər baytar müfəttiş heyvanda hansı xəstəlikdən şübhələnirsə, biz ondan laboratoriya müayinələr nümunələr götürüb onun laboratoriya müayinəsini həyata keçirəyik və bundan sonra artıq Hı. heyvan kəsimi, heyvan məəti sağlamdsa onun möhürlənməsi. Bu fiziki mümkündür, mümkündür. çünki biz Bəli, tamamilə mümkündür. Siz onun nümayəndəniz, məsələn, bir neçə yerdə uğur çəkmək istəyərlər AKT... var ama bu gün şəhərdə mərkəzləşdirilib. Şəhərdə var, var, səbəbləri var bunun. Çünki dediyimiz kimi kiçik kəsimi nim geniş fürsət alması. Ə, hətta vaxtilə mövcud olan heyvan kəsim məntəqələrinin fəaliyyətsizliyinə və bəzən ə, sıradan çıxmasına gətirib çıxarmışdı. Bəli. Və müqayisə üçün deyim ki, agentlik fəaliyyətə başlayanda cəmi ölkəmizdə 6 belə heyvan kəsim məntəqəsi mövcud idi. Bəli. Və bu günə olan məlumat ondan ibarət ki, agentlik fəaliyyətə başlayanda artıq 100 başlayandan bu günə qədər 121 heyvan kəsim məntəqəsi yaradılmaqla qeydətə hesabı qeydətə alınmışdı. Dolayısıyla Respublika üzrə Bu heyvan kəsim məntəqələri yaradılmalıdır və yaradılır. Bu sahibkarlar tərəfindən bu iş həyata keçirilir və o ərazilərdəki heyvan kəsim məntəqəsi mövcuddur. Orda artıq o dediyiniz o asılqanda gözümü qabanda kəsməyə biz qadağan edirik. Aha. Və həmin şəxslər müraciət edir həmin heyvan kəsim məntəqələrinə. Əvvəldə sadaladığım tələblərə uyğun heyvan kəsimi həyata keçirilir. Bunun sahibkarlarla heyvanın ətini satan mağazalar arasında kiçik bir belə deyək, kommersiya razılaşması edilir və həmin ət gətirilib, həmin heyvan satış yerlərində, yəni artıq bizim bu gün qəbul etdiyimiz qəssəbxanaların böyük bir hissəsi çevrilir olur ət satış yerləri, ə, xüsusi xaladənliklərdə, xüsusi yeni tələblərə uyğun yerlərdə sadəcə ətin satış satışı həyata keçirilir. Dolayısıyla minlərlə satış nöqtəsi nə yox, onlarla və yüzlərlə heyvan kəsim məntəqələrinə baytarlıq nəzarətini təmin etməklə Bunun tənzimlənməsi mümkündür və dünyada da qəbul edilmiş yeganə praktika bununla icra reallaşdırılır. Qurban bayramında biz nəzərə alsaq ki, xeyr, bilirsiniz ki, son illər bu məsələdə xeyli təkmilləşdirmələr aparılıbdı. Nəzərə Hüksuslu alsaq ki, xüsusi yerlər ayrılır və Hı. həmin yerlərdə bizim o yerdəki heyvan kəsim məntəqəsi yoxdur. Bilirsiniz Hı. ki, biz bunu mühüm bir hissəsini dartmışıq heyvan kəsim məntəqələrinə. Dolayısıyla Ə, qurbanlıq qoyunların satış nöqtələrindən biri olur heyvan kəsim məntəqələri. O yerlərdə ki heyvan kəsim məntəqəsi yoxdur, -hə. o yerlərdə bizim 30-a yaxın modul çadır tipli heyvan kəsim məntəqəmiz mövcuddur. Yəni bütün o dediyimiz ə, tələblərə yerinə yetirməyə imkan verən modul tipli satış məntəqələrimiz mövcuddur. Üzr istəmirəm, çadırlarımız mövcuddur və həmin çadırlar Qurban bayramı ətrafəsində qurulur. Görmüşəm o çadırları. Bəli, çadırlarda. o çadırlarda bu funksiyalar həyata keçirilir və bizim də baytarlıq nəzarəti mümkündür. Mütəmadi də nəzarət olma Bəli, imkanı var. Bəli, orada da artıq deyirsiniz. hər birində də baytar nəzarəti yəpir. Yəni baytar şübhələnsə artıq laboratoriyaya göndərir. Başqa cədə, cür də mümkün məcə. deyil. Yəni Hı. onu o qədər də laboratoriya ilə ehtiyac yoxdur. Aha. Orada bilirsiniz ki, müəyyən klinikə əlamətlər var. O həmin klinikə əlamətlər Aydındır. müşahidə olundanda baytar artıq ondan nümunə götürür. Aydındır. Bu məqamdan sonra mən indi keçid eləmək istəyirəm. GMO deyilən məhsullar ki var, biz daha çox bu son dövrlərdə bizim e, bələdiyyətə leksikonumuza, daha çox e, bizim qarşımıza çıxan bir məqam olub. Həmdi bunu təhlükəli hesab eləyir GMO-nu. Həmdi çox təhlükəli. Adı gələndə insanlar bir qorxu hissidə keçirdilər. GMO məhsulları söhbət genetik modifikasiya olunmuş orqanizmlər və onların məhsullarından gedir. Bu qorxuludumu? Və yoxdur ki, burada qorxulu olan və olmayan məqam varmı? Çox sağ olun, təşəkkür edirəm. Həqiqətən də bu ə, çox vacib məsələdir və artıq bu günə qədər ə, təqdim olunmuş məlumatlar biz istehlakçılarda belə bir fikir formalaşdırıb ki, ümumiyyətlə bu genetik modifikasiya olunmuş məhsullar ziyanlı, təhlükəli məhsullar. Və hətta təsirlər olsun ki, bəzən bunun ə, peşəkar səviyyədə peşəkar şəxslər tərəfindən də ifadə olduğunu müşahidə edirik. Ancaq reallıq nədən ibarətdir, Tural mənim? Burada ə, səmmi olmaq lazımdır. Bu o demək deyil ki, biz agentlik olaraq genetik modifikasiya olunmuş məhsulları təşviq edirik və ə, bizim də bir istehlacı kimi marağımız və dövlət nəzarət orqanı üçün orqanik kimi marağımız bunlarla ibarət ki, daha çox ə, orqanik məhsullar istifadə olunsun, dövriyyədə olsun. Ancaq dünyada bir reallıq var. Dünyada reallıq və ölkəmizdə reallıq ondan ibarət ki, dünyada əhalinin və ölkəmizdə əhalinin sayı durmadan artır. Və torpaq ehtiyatları və su ehtiyatları əksinə azalır. Bilirsiniz ki, torpaqlarda şoranlaşma gedir, su resursları azalır və ölkələr qarşısında artıq çağırış çağırış var ki, biz necə edə bilərik ki, məhdud resurslarla daha çox məhsul istehsal edə bilək? Və bu məhz bu səbəbdən yeni bir anlayış ortaya gəlir. Bu da gen mühəndisliyi anlayışıdır. Biz bunu genetik modifikasiya olmuş o, ə, məhsul bəl, o şi, məhsullar belə olmasın ki, gen mühəndisliyi kənd təsərrüfatında növbəti bir mərhələ hesab olunur. Yəni həmin gen mühəndisliyi elminin nəticələri əsasında məhsulların zərərli orqanizmlərə, ə, deyək ki, hansısa xəstəliklərə qarşı mübarizə qabiliyyətini gücləndirmək üçün orada hansısa bir gen dəyişliyini aparmaqla həm daha məhsullar məhsullar əldə etmək, həm də daha keyfiyyətli məhsullar əldə etmək. Yəni deyirlər qurtlamayan meyvəni yeməyin. Belə o, bir şeydir. O, bəli, ha? mən bir misal üçün bildirin. Bilirsiniz ki, dünyada istehlakçısının təhlükəsizliyinə ən yaxşı nail olan regionlardan biri Avropa regionudur. Və Avropa regionunda ə, genetik modifikasiya olmuş həm qidaların, həm yemlərin dövriyyəsinə icazə verilir. Ancaq burada ə, genetik modifikasiyanın aparılmasının özünün Çox ciddi tələbləri mövcuddur. Hı -hı. Əgər bu bu tələblərə uyğun aparılmasa, tərkibində yol verilən ə, agentlər peşəkər də də eventlər deyillər ona. Eventlər Hı -hı. istifadə olunmasa, bəli, o insan orqanizminə ziyanlı ola bilər. Amma əgər o dövlət qeydindən keçibsə və dövlət onu aylarla, bəzən illərlə ə, həmin o ə, eksperimentlər həyata keçirməklə onun indiki və gələcək nəslə ziyanlı olmadığını sübut edibsə, Artıq o məhsullar istehlak edilə bilər və bu gün Avropa və inkişaf etmiş Qərb ölkələrində bu istehlak edilir. Yeni qanun layihəsində qida məhsullarının genetik modifikasiyası olunmasına yenə də icazə verilmir. Ancaq yemlərin heyvanlar üçün istifadə olunan müəyyən növlə yemlərin, o da bütün yemlər deyil, dünyada genetik modifikasiyası geniş fürsət almış yemlərin ölkəmizə idxalı Ancaq dövlət qeydiyyətindən keçməklə e, icazəsi nəzərdə tutulur. Məsəl üçün e, bilirsiniz ki, soya ən böyük istifadə olunan yemlərdən biridir. Artıq dünyada soyayanın 95% genetik modifikasiyaya məruz qalır. Qarğıdalının təxminən 65% genetik modifikasiyaya məruz qalır. Amma təhlükəli olub demək deyil bu. Sadəcə gen mühəndisliyi elmi ilə hassə genlərdən istifadə edilir. Məsələn, orada tə, əsasən elə bitki mənşəli və Aha. təhlükəsiz e, genlərdən istifadə olunur və o da məhsulun e, belə deyək də daha çox məhsuldar olmasına, yəni az torpaq sahəsində daha məhsuldar nəticə əldə etməyə imkan verir. Əgər maraq üçün siz internetdə axtarsanız, əslində e, gen mühəndisliyi tətbiq edilməmişdən əvvəl qarqadalının üzerində neçə dənə qarğıdalı olub və hal-hazırda neçədir, siz onun əhəmiyyətini başa düşə bilərsiniz. Bir də bəzən bizim istehlakçılar təmamən vacib bir məqama toxunaq. Seleksiya nailiyyəti ilə gen mühəndisliyini səhv salırlar. Hı -hı. Yəni bəzən bir sıra məhsullar var ki, orada heç bir gen mühəndisliyi aparılmayıb, sadəcə müxtəlif seleksiya nailiyyəti dediyimiz, yəni onun ə, müxtəlif ə, belə deyək bitkilərin ə, birləşdirilməsi, sintezi, calağı hesabına daha əlverişli, daha məhsuldar belə deyə sortlar əldə edilir ki, buna bunu gen mühəndisliyi elmi ə, sayılmır. Bu sadəcə seleksiya nailiyyətidir və bunun gen mühəndisliyinə heç bir bu, əlaqəsi yoxdur. Də də Bəli, deyilir, tamamilə doğrudur və təəssüf var. ki, bəzən elə məhsulların adlarını çəkirlər ki, bu məhsullar gen mühəndisliyinə məruz qalır. Məsələn, deyək çiçəylək. Biz bu gün istehlakda böyük ə, böyük ölçülü çiçəyləklər görürük və biz bunun GMO çiyələk kimi qəbul edir. Bu GMO ümumiyyətlə çiyələyin GMOsu yoxdur. Yəni dəli, o, o, o sadəcə gəlis. seleksiya nailiyyətidir. Və dəli. bu məsələdə də ə, geniş istehlakçı maarifləndirilməsinə ehtiyac var ki, yəni Hı. əslində bu gün bizdə istehlakda olan məhsulların demək olar ki 100%-i genetik modifikasiyası olmamış məhsullardır. Çünki idxal olunan da biz o məhsullara nəzarət edirik Aha. və GMO analizlərini də həyata keçiririk və aşkarlanma faizi yox səviyyəsindədir deyə bilərik. Yəni bu gün Azərbaycanda, məsəl illər öncə, mən deyərdim bəlkə 20 il öncə idi. Mən Amerikada görmüşdüm, məsəl marketlərində, böyük marketlərində o zaman. Heç onda Azərbaycanda mən görmürdüm belə məhsulları. Qeyd etdiyiniz kimi müxtəlif meyvələr falan vardı, onların orqanik və qeyri-orqanik olduğu qeyd olunurdu. Bizdə məsələn suallar yazır tamaşaçılar. Niyə bizdə yoxdur? Niyə bizdə yazmırlar ki bu organik deyil amma yox? Bu nəyə gətirib çıxarır? Bizdə deməli GMO məhsulu yoxdur satışda. O deməkdir. Bəli. O o, o, o ölkələrdə tətbiq edilir ki, sözü çox gözəl özünüz qeyd elədiniz. Yəni o ölkədə artıq GMO-nun dövriyyəsinə icazə verilir. GMO-nun dövriyyədə olduğuna görə avtomatik organik məhsulların da markalanması zərərət yarandırır. O cümlədən də GMO. Yeni qanun layihəsinin tələbi ondan ibarət ki, biz Avropa təcrübəsini tətbiq edirik. Məsələn, Amerikada markalanmır. Hı. Amma Avropa ölkələrində markalanır və Ümumdünya Ticarət Təşkilatının mübahisələrin həlli mexanizmində mübahisə mütəmadi olaraq Amerika ilə Avropa arasında bu məsələdə mübahisə mövcuddur ki, Amerika tələb edir ki, bunun markalanması olmasın. Ancaq biz istehlakçılara bu əvvəldə qeyd elədim istehlakçı ilə qida məhsulları arasındakı informasiya boşluğun tam aradan qaldırılması. Bunun markalanması qida məhsulundan söhbət getmir, yemlərdən yem, söhbət yem. gedir. Yemlərlə üzərində qanun layihəsi ə, hətta dövlət qeydətinə alınsa da, təhlükəsizliyi sübut olunsa da, onun GMO yem olduğu ə, markasında göstərilməlidir. Ancaq dolayısıyla qida məhsullarında bu qadağan olunduğuna görə bu cür GMO məhsullardan istifadə ə, qeyd olunmur. Ancaq orqanik markalanma hələ bunun sadəcə GMO olduğunu göstərmək üçün deyil. Duramam. Sadəcə məlumat üçün bildirim ki, orqanik markalanma, misal üçün deyək ki, hansısa meyvələr orqanik markalanıbsa, bu GMO-dan azad olması ilə bitmir. Eyni zamanda onda onun istehsalında kimyəvi maddələrdən də istifadə olunmayıb anlamına gəlir. Məsələn, deyək ki, hansısa pestisidlərdən, hansısa ə deyək ki, kimyəvi, aqrokimyəvi maddələrdən istifadə olunmadığını göstərmək üçün orqanik olur. Dolayısıyla orqanikin orqanik, eee, GMO-suz olduğunu göstətsə də, orada digər komponentlərin də e, təbii amillər əsasında təmin edildiyini göstərmək üçün həyata keçirilir. Bu Hı. mənada bizim yeni qanun layihəsi də var. Fırsətdən istifadə edib onu da bildirək. Kənd Təsərrüfat Nazirliyi ilə biz o qanun layihəsini hazırlamışıq və artıq adiyəti qaydada təqdimi orqanik istehsal haqqında artıq qanun layihəsi də paralel prosestdən keçir. İnşallah o qanun da qəbul ediləndə bizim ölkəmizdə də orqanik istehsalın təşviqi təmin ediləcək. Amma GMO tərkibli qida yem yeyən heyvan, amma artıq onun orqanizmla təsirləmiş olur o GMO qəsə. Xeyr, GMO tərkibli yem yeyən heyvan elmi sübutlara əsasən o yem GMO agenti, belə Hı -hı. deyək, orqanizmi qidaya transfer edə bilmir. Yəni Hı -hı. o heyvanın əti, o heyvanın südü həmin e, GMO e, agentdən e, yüklənmiş olmur. Dolayısıyla adi ət necə o, o, o həmin qaydada olur. Dolayısıyla o yemi yeyən əti biz istehlak etsək, biz GMOlu ət istehlak etmiş olmayacağıq. Haqıqandır. Son sualım olacaq. Kifayət qədər maraqlı söhbətimiz gedir və mən səfərləmirəm, artıq bir müddət danışırıq biz kifayət qədər. Bu e, belə bir sual rastlaşmışdım. Təmaşatchılar narahat edirdi ki, son dövrlər ə uşaqlar arasında səhv etməyəmsə daha çox hormonal dəyişikliklər hiss olunmaqdadır. Bu deyilir, amma bunu da əlaqələndirirlər bəzi xaricdən gələn qidaların tərkibində bu cür fikirlər səslənir ki, mütləq qidaya nəsə qatırlar. O qidaların tərkibidir ki, hormonal dəyişikliyə gətirib çıxardır. Bu problemdir cəmiyyət üçün. Siz necə rastlaşmamısınız belə bir informasiya ilə? Təbii ki, mən sənə deyim, biz rastlaşmamışıq. Yəni burada bilirsiniz ki, hormonal dəyişiklik yaradan hansı komponentin istifadəsi qidamasında qadağandır. Və Qida Təhlükəsizliyi Agentliyində bununla bağlı xüsusi müayinələr həyata keçirən laboratoriyalar mövcuddur. Burada daha çox bilirsiniz ki, bu hormonal preparatlar var və heyvanların yemində və ya da heyvanların müalicəsində həmin hormonal preparatlardan istifadə oluna bilər. Bu məsələ tənzimlənir. Bugünkü qanunvericilikdə də baytarlıq nəzarət haqqında qanunnda dövlətin nəzarət obyektlərindən biri də məsəl o preparatlardır və agentlik də dövr olaraq bu məsələyə nəzarət edir. Ancaq qida məhsullarının tərkibində elə məsələlər var ki, burada daha çox bizi, deyək ki, nəticə itibarlə biz, deyək ki, boy artımı problemi ilə rastlaşıırıq, nəticə itibarlə biz daha sağlam gənc nəslin formalaşması problemi ilə rastlaşıırıq və bunu çalışırıq bağlayaq həmin hormonal preparatlara. Ancaq səbəb o deyil, səbəb başqa səbəblər var. Burada təkcə məhsulun təhlükəsizliyi yox, həm də sağlam qidalanma əhəmilidir. İnsanların qidalanma vərdişlərinin də onların inkifına çox ciddi təsiri var və bəzi hallarda qida məhsullarının tərkibində bizim üçün təhlükəsiz olsa belə lazım olan nötrientlərin çatışmazlığı problemi mövcuddur və çox maraqlı bir mövzulardan əslində özə özünə ayrıca bir verliş olacaq bir mövzu. Məs bu cür qidalarla biz necə davranmalıyıq məsələsidir. Yeni qan layihəsində bununla bağlı tura məm. Qida məhsulunun zənginləşdirilməsi mexanizmi nəzərdə tutulub. Yəni bu gün biz əhali arasında sorğu keçirsək, demək olar ki, böyük əksəriyyətin vitamin D çatışmazlığı mövcuddur. Böyük əksəriyyətin qadınlarda də şərti də dəmir çatışmazlığı mövcuddur və s. Ona görə yeni qanun layihəsində həm də nəzərdə tutulur ki, Həmin o ə, o əhalədəki o nütriyentlər, nü yəni vitaminlər, minerallar, ə, zülallar çatışmır. Onu müxtəlif qida məhsulları ilə zənginləşdirməklə Hı -hı. həmin ə, daha sağlam və daha ə, belə deyək, xəstəliklərə qarşı müqavimət qabiliyyəti güclü olan, yəni nəslin, insanların ə, gələcək nəslin formalaşmasına töhfə vermiş olaq. Sualıma cavab aldığım üçün əslində təşəkkür edirəm sizə. Minnətdaram. Həm də təşəkkür edirəm bu qədər e, dolğun, ətraflı, maraqlı bir söhbət üçün münasibətlərə təşəkkür edirəm. Çox sağ olun və artıq mənə sağollaşmaq zamanı gəlir. Bu qədər biz çalışdıq ki, qida təhlükəsizliyimizin təminatından danışaq. Suallar çoxdu, amma bu müddət ərzində mənə bir çox suallara da cavab ala bildik. Təşəkkür eləyirəm. Diqqətinizə görə sağ olun.